Heydər Əliyev 1998-ci ildə Mart soyqırımı ilə bağlı 5 səhifəlik fərman imzalayıb. Həmin sənəddə Qərbi Azərbaycanla bağlı açıq şəkildə göstərilir ki, ermənilər 200 ildir dövləti olmadan soyqırım həyata keçirir, ruslardan istifadə edib, Azərbaycan torpaqlarında öz dövlətlərini qururlar. Yeni Sabah Az Axar Az'a istinadən məlumat verir ki, bu sözləri erməni politoloq Suren Zolyan bildirib. O əlavə edib ki, İlham Əliyev atasının bu fərmanına istinad edir və Qərbi Azərbaycan ideyasını həyata keçirir, Zəngəzur məsələsini İrəvan xanlığının varisi olduqlarını gündəmə gətirir. İran yeganə dövlətdir ki, hazırda Azərbaycanın dövlət siyasətinin həyata keçirilməsində ciddi maniyədir. Və müəyyən dərəcədə Rusiyada bu fikrin əleyhinədir, ancaq bu hazırda yalnız ekspertlər səviyyəsində nümayiş etdirilir. İndi 3-3 formatı formalaşır, əslində isə 3 dövlət var, səbəb Azərbaycan və Türkiyə vahiddir, Gürcüstan iştirak etmir, yəni təqribən Suriyə məsələsində formalaşan İran-Türkiyə-Rusiya formatıdır. Bu məqamda Azərbaycanın planına əngəl törədən əsas ölkə İrandır, müəyyən dərəcədə isə Rusiya. Rusiya ilə çoxlu fikir ayrılığı olan Türkiyə Azərbaycanla razılaşır, amma bu, Əliyevin Qərbi Azərbaycanı azad etmək ideyasının tam həyata keçirilməsi deyil, sadəcə olaraq 3 dövlət arasında bölünmə ola bilər.